Hanımlar, Leopard Print'də 3 fərqli kofta təqdim edirəm sizlərə. Gəlin izləyək. İlk təqdim etdiyimiz koftamız V yaxalı, belə bir gözəl kofta modeli trikotaj materialdan. Yaxası V olduğu kimi, qollarında da eyni printdən istifadə olunub. Həm ətək üstündən, həm şalvar üstündən rahatlıqla giyinə bilərsiniz gözəl modelimizi. Ölçü aralıqları isə 46 ölçüdən 56 ölçüyə qədərdir. Növbəti modelimiz isə ən sevilənlərdən biri yenidən bu tipimizdədir. Trikotajlı atlasın kombini həm ziyafətə, həm gündəliyə bu da o deməkdir ki, gözəl kombinlər yarada bilərsiniz həm ətəklə, həm şalvarla. Bol biçimdə olan koftamızın bir o qədər zənginliyi ilə yanaşı, bir o qədər də rahatlığı var trikotaj olduğu üçün. Ölçü aralığına gəldikdə isə 46 ölçüdən yenə də 56 ölçüyə qədərdir. Növbəti sırada isə tunik təqdim edəcəm sizlərə. Daha kilolu xanımlarımız şalvar üstü gözəl bir kofta axtarışındasınızsa bu tunikə mütləq müraciət edə bilərsiniz. A kəsimdə olan tunikimiz 50 ölçüdən 60-70 ölçüyə qədər sizlər üçün bu tikimizdədir. Daha yaxından çəkirəm, incə detallara diqqət yetirin. V yaxa üzərində belə bir qaşlardan işləmə görürsünüz. Eyni qaşlarla işləmə cibin üzərini bəziyib. Və bir tərəfində də baxın, belə bir fərqli detallarda, belə bir dekorlar mövcuddur. Koftamız həm klasik, həm də avantgard üslubdadır. Zəngin, dəbdəbəli, giyim sevən xanımlar. Hər birinizi dəvət edirəm, bu gözəlliklər sizlər üçündür podiumda. Hər birinizi salamlayıram, əziz xanımlar. Sevilən bu gözəl həm kofta, həm pencəyi modelimiz yenidən satışdadır. Gəlin modellə sizi tanış edim. Baxın, bu modelimizin önü belə 3 düymə ilə cibli gözəl bir modeldir. Həm kofta kimi istifadə edə bilərsiniz, həm də pencəyə kimi. Şalvar üstündən, ətək üstündən, hətta don üstündən gözəl görünəcək. Düymələr belə bir qaşlarla işləmədi, material krepdir və ən əsas, ən gözəllik kürək detalındadır. İpək atlasla belə bir gözəl rəng rastvetkada printlə bəzənmiş və qaşlarla gülün ortası bəzənmiş belə bir gözəl dekorasiyası var kürəkində. Çox zövqlü, çox gözəl, çox aristokrat bir modelimiz. 46 ölçüdən 56 ölçüyə qədər butikimizdə yenidən satışdadır. Hamısı bizə dəvət edirik, buyurun gəlin. Gözəlliklər sizlərin olsun.